Astara polisi narkotik becərən 3 qonşunu saxlayıb. Əməliyyat tədbirləri nəticəsində narkotik tərkibli bitkilərin kultivasiyası ilə məşğul olan qonşulardan 128 ədəd çətənək yolu və 6 kilogramdan artıq qurudulmuş marihuana aşkar edilərək götürülüb. Rayonun Sərək kənd sakini Kemal Ramazanovun yaşadığı evin həyətyanı sahəsinə baxış zamanı böyürtkən kollarının arasında kultivasiya yolu ilə əkib becərdiyi hər biri 1,5-2 metr hündürlükdə olan 109 ədəd çətənək yolu aşkar edilərək götürülüb. Davam edən axtarış tədbirləri ilə saxlanan şəxsin həyətindəki toyuq inində gizlətdiyi 3 ədəd bağlamada ümumi çəkisi 6 kilogram 710 gram qurudulmuş marihuana aşkarlanıb. Digər əməliyyat zamanı isə Sərək kənd sakinləri Orxan Ramazanov və onun yaxın qohumu Pərviz Ramazanovun həyətindən də çətənək yolları aşkar edilərə götürülüb. Faktlarla bağlı araşdırma aparılır.